Многоуважаемый господин Эрдоган, я Оксана Марченко, жена лидера оппозиции, народного депутата Украины Виктора Медведчука, обращаюсь к вам с просьбой о помощи. Медведчук'ун ханымы Эрдоган'дан ярдым истейб. Çox hörmətli cənab Erdoğan, mən Ukraynanın müxalifət lideri, xalq deputatı Viktor Medvedchuk'un həyat yoldaşı Aksana Marchenko sizə kömək üçün müraciət edirəm. Yoldaşım, cənab Zelenskinin şəxsən göstərişi ilə 12 apreldə Dövlət Təhlükəsizlik Xidməti tərəfindən qanunsuz şəkildə yaxalanıb və hazırda naməlum yerdə girov kimi saxlanılır. Əvvəl mənim yoldaşımı siyasi proseslə bağlı mühakimə etməyə cəhd etdilər. Yoldaşım heç bir qanunu pozmayıb. Bütün baş verənlər Ukrayna qanunvericiliyinə və beynəlxalq hüquqa ziddir. Yoldaşımın zorla saxlanılmasını mən terrorun hökmranlığı kimi qəbul edirəm. Bu sözləri Aksana Marchenko YouTube kanalında həyat yoldaşı Viktor Medvedchuk'un azad edilməsi ilə bağlı Rəcəb Tayyib Erdoğana ünvanladığı video müraciətdə deyib. Marchenko Türkiyə prezidentindən bu məsələdə öz nüfuzundan istifadə etməyi xahiş edib. Cənab prezident, siz sülh dialoqu ilə çıxış edirsiniz. Bir neçə dəfə mənim ölkəm Ukraynanın və Rusiyanın dostu olduğunuzu deyibsiniz. Mən buna inanıram. Türkiyədə dedikləri kimi dost dar gündə tanınar və mənim ailəm, uşaqlarım üçün bu dar gün gəlib. Mən Viktorun həyatı üçün çox qorxuram. Sizin böyük nüfuzunuz var. Sizə hörmət edirlər və qulaq asırlar. Cənab prezident, sizdən öz təsir imkanlarınızdan yoldaşım Viktor Medvedchuk'un azad edilməsi üçün istifadə etməyinizi xahiş edirəm deyə Aksana Marchenko əlavə edib. 12 апреля мой муж был незаконно задержан СБУ по личному указанию господина Зеленского и сейчас незаконно удерживается в неизвестном месте в качестве заложника. Ранее моего мужа пытались осудить на политическом процессе. Мой муж никаких законов не нарушал. Все, что происходило и происходит с моим мужем, полностью противоречит правовым основам украинского государства и нормам международного права. Насильственное удерживание моего мужа я считаю проявлением терроризма. Господин президент, вы выступаете за мирный диалог. Вы неоднократно говорили, что вы друг моей страны, Украины, и друг России. Я верю в это. Как говорят в Турции, хороший друг познается в черный день. И дост кара гюнде били олур. В мою семью, ко мне, к нашим с Виктором детям пришел этот черный день. Я очень боюсь за жизнь Виктора. Вы обладаете огромным авторитетом. Вас уважают и к вам прислушиваются. Прошу вас, уважаемый господин президент, использовать ваше влияние для спасения и освобождения моего мужа Виктора Медведчука. С глубоким уважением, Оксана Марченко.